Fırçadan Keçmişsen. Söz Enver Alibeyli, musiqi Elza İbrahimova, ifa Gülağa Məmmədov. 1973-cü il. Yəqin bu gün səhər səhər bu bağçadan keçmişsən. Soruşursan nədən bildim bunu mən? Çiçəklərin nəfəsində, saçlarının qoxusu, nərgizlərin xumarında, gözlərinin yuxusu. Quşların nəğməsində səsinin ahəngi var. Azərbaycan Radiosunun Qızıl Fondu. Çınarların duruşundan bədəninin qaməti, günəşin zərrəsində qəlbinin ərarəti. Lalənin nəçəyində dodağının rəngi var. Səhər səhər sənin burdan keçdiyini onlar mənə verdi xəbər. Lalənin nəçəyində dodağının rəngi var. Səhər səhər sənin burdan keçdiyini onlar mənə verdi xəbər. Onlar mənə verdi xəbər. Onlar mənə verdi xəbər.